Salam əziz izləyicilər və fikirli kanalın takipçiləri. Bugün sizlərə yenə bomba kimi bir video ilə qarşınızdayıq. Bugün sizlərə PlayStation 4-ünüzə PES2022-ni necə yükləyə bilərsiniz, pulsuz necə ala bilərsiniz bunun haqqında danışacaq. Xahiş edirəm başlamadan qabaq kanalımıza abunə olun və bəyənin ki, daha çox belə faydalı videolarla sizlərin qarşısında olaq. Gördüyünüz kimi, əlimdə bir ədəd PlayStation 4 var və baxın, gördüyünüz kimi mən artıq bunu yükləmişəm, PES2022-ni. İlk öncə nə etməlisiniz? PlayStation 4-ünüzü fərz edirəm ki, təzə almışsınız və yaxud da PES2022 oynamaq istəyirsiniz. Gəlirsiniz, baxın, buradan account bölməsinə. Misal üçün, siz PlayStation Store-a girmək istədiyinizdə, fərqi yoxdur bu Store-a girmək istədiyinizdə, sizdən PlayStation account istəyəcək. Təbii ki, siz burada PlayStation account yaratmalısınız. PlayStation hesabı necə yaratmaq olar? Bunun haqqında artıq videomuz var. Kartlarda videonun altına və videoda kartlara əlavə edəcəm. Oradan linkə klik edərək PlayStation hesabı necə açmaq olar? Onun haqqında videomuz var. İzləyə bilərsiniz. Dostlar, bunu yükləmək üçün siz PlayStation Store-a girməlisiniz. Fərz edirəm ki, PlayStation accountunuz hazırdır və açmışsınız. Baxın, gördünüz ki, məndə burada PlayStation accountum var. Baxın, gördünüz ki, bu şəkildə. Gəlirsiniz PlayStation Store-a. Yəni, çox sadədir və asan bir yolu var. Gəlirsiniz PlayStation Store-a. Qeyd edim ki, əgər siz PlayStation accountu açdığınızda belə PlayStation Store-a girdiyinizdə sizdən sisteminizi güncəlləməyi istəsə, PlayStation-ınızı güncəlləməlisiniz. Gəlin, ilk öncə onu da göstərim. Gəlirsiniz ayarlar bölməsinə. Ayarlar bölməsinə gəldikdə, burada sistem və yazılımı güncəlləməsi bölməsinə klik edirsiniz. Gördüyünüz kimi məndə sistem yazılımının ən son sürümü öncədən kuruldu deyir. Əgər sizdə də sistem yazılım güncəlləməsi gəlibsə, siz PlayStation-ınızı internetə qoşursunuz. Baxın, burada ağ var. Gəlirsiniz, ən başdan göstərim. Ayarlar bölməsinə gəlirsiniz. Ayarlar bölməsinə klik etdikdən sonra gördüyünüz kimi burada ağ bölməsi var. Bu internetə bağlan bölməsini quşla işarələyirsiniz və internet bağlantı ayarları girirsiniz. Wi-Fi istifadə edirsiniz və kolay bölməsinə klik edirsiniz. Biraz gözləyirik, bizim ətrafımızdakı Wi-Fi-ları tapır və gördüyünüz kimi ən üstdəki mənim qoşulduğum Wi-Fi-dir. Buna bir kərə X klik edirəm. X düyməsini basıram. Baxın, bu şəkildə gördüyünüz kimi. X düyməsini bastıqdan sonra, baxın, gördüyünüz kimi mənim internetə qoşur. Əgər sizdə burada parol istəsə, mənim internetim artıq qoşuludur. Siz Wi-Fi-nizi, yəni hansı internet istifadə edirsinizsə, onun parolunu, kod parolunu bura yazırsınız və PlayStation-ınız internetə qoşulu olacaq. Təbii ki, bu oyunu yükləmək üçün və PlayStation Store-a girmək üçün internetə ehtiyacınız olacaq. Baxın, gördüyünüz kimi ayarlar bölməsinə gəlirsiniz, internetə qoşdunuz və sisteminizi güncəlləyirsiniz. Onsuz da siz PlayStation Store-a daxil olmaq istəsəniz, sizə PlayStation-ınızı update etməyiniz, yəni güncəlli sistemi güncəlləmənizi təklif edəcək. Əgər bu şəkildə asılırsa, PlayStation-ınız ən son güncəlləmələr yüklənibsə, mən təbii ki, burada orijinal PlayStation account üzərindən başa salıram. Korsan oynayan dostlarımızda belə olmayacaq. Gəlirsiniz burada axtarış bölməsinə. Bir kərə klik edirsiniz. Burada misal üçün PES deyil, eFootball 2022 olubdur artıq PES-in adı. Burada eFootball yazırsınız, eFootball. Baxın, gördünüz kimi məndə artıq çıxdı. Gəlirsiniz burada dostlar. Gördüyünüz kimi burada X sırada çıxır. Baxın, pulsuz şəkildədir. Bunun üzərinə bir X-i basırsınız. X düyməsi, baxın, gördüyünüz kimi X4 zəf yumruğu. X OK işini görür. Baxın, gördüyünüz kimi, baxın, bu şəkildə. Mən artıq yükləmişəm. Siz yükləmək istəsəz, gördüyünüz kimi, baxın, burada Start Demo yazır. Məndə artıq hazırdır. Sizdə burada install yazılacaq. Free. Siz bunun üzərinə bir kərə X-i basırsınız. X düyməsini, baxın, gördüyünüz kimi buradadır. Baxın. X düyməsini bastıqda bu oyun artıq sizin komputerinizə yüklənmiş olacaq. Baxın, bu şəkildə. Qeyd edim ki, PlayStation hesabı necə açmaq olar? Siz hesab açmamış bunu yükləyə bilməyəcəksiniz. PlayStation Store-dan oyun ala bilməyəcəksiniz. Hesab necə açmaq olar? Onun da videosu var. Videonun üzərinə əlavə etdim. Videomuz bu qədər idi. Görüşmək üzrə dostlar.